Uşaqlar üçün sadəcə 13 manat ödəyərək bütün bu xidmətləri ödənişsiz əldə edə bilərsiniz. Bəli, sizlərə Qəbələnd Əyləncə Mərkəzini təqdim edirəm. Qeyd edim ki, bura giriş uşaqlar üçün 13 manat, böyükləri üçün isə 17 manatdır və belə qolbaqla təmin olunursunuz. Daha sonra isə videoda gördüyünüz bütün aktivliklərə bu qiymətlər daxil olur. Qeyd edim ki, ən bəyəndiyim özəllik nəzarətçilər sayı limitinə və eyni zamanda növbənin pozulmamasına çox ciddi riayət edirdilər. Bu isə mənim üçün bir xidmət sektorunda ən əsas görmək istədiyim şeylərdən biri idi. Bundan əlavə isə uşaqlar çoxlu əyləndilər. Ən bəyəndiyim detal isə əyləncə mərkəzinin tamamilə yaşıllıqlarla əhatələnməsidir. Qeyd edim ki, sonda çox balaca, şirin və qazonluqdan ibarət bir kafeyə girdik. Kofemizi içərək dincəldik. Uşaqlar da yaşıllığın həzzini çıxardılar. Bu qiymətə bu qədər çox aktivliklərin olacağı başqa bir məkan hələ ki tanımıram. Siz tanıyırsınızsa rəylərdə qeyd edin.